Azerbaycan'dan danış. Azerbaycan dediğim, Türkse. Samira. Türkse diyeyim. İnşallah Allah kabul eder bu ziyaretlerimizi. Biz Azerbaycan'dan geldik. Yorulmamışız, elhamdülillah. Yola axıra şimdi gedəcəyik. Allah hamımızı ziyaret kabul edəsin. Niyyətində olanlara, olmayanlara hamı qismət eləsin. İmam Hüseynin qiymətini bilsinlər. Ləbbeyk Hüseyn. Ləbbeyk Əbu Əzbər. Ləbbeyk Əli Əkbər. Ləbbeyk Əli Əsqar. Ləbbeyk. Çox məmnun. Çox məmnun. Çok memnun, çok memnun.